Təqdim eləyir Paşa Vəliyev. Hüzur deyilməsin sıralaşmalarını gördükdə, qurbani aşıq deməkdən az qala insana eləmcəm. Elə bilmişəm qurbanın ruhu yüzəyə, ona bu şəkildə aşıq demək olmaz. Ona görə də el sənətkarı, el şairi və s. ifadələ işlətməyə çalışırlar. Adalet divan olan ben gelmiştim mürşidimin derdine de baklar elene dedim ki ne güzel Ey fələk sənindir, səninlə əlləşməyə bir belə meydan olar. Asla haqqın qapısı ədalət divan olar. Mən gəlmişdim mürşidimin dərdinə dəva qılam. Nə bildim ki, mən gəlincə xaç ilə insan olar. Ey pərim, zülfün kölgəsində bir qədər yatmaq gərək. Tabudumdur sərv ağacı, şəfənim yarpaq gərək. Tez yuyun, tez götürün, mənzilə çatmaq gərək. Bar ilahım, necə qıydın, bir belə cavan ürək. Sən qarib xəndan eyləmə, bir könlü sənmə, sən yıxıb verən eyləmə. Pastaladan səda gəldi qurban qəm eyləmə. Yazı yazam, belə yazayım, çoxlaram şəyən olaya. Bəli, bir gülü dərənməsən, dərib xəndan eyləmə, bir könlü tükənməsən, yıxıb viran eyləmə. Haftaladan sədə gəldi, qurbanı qəm eyləmə, yazı yazan belə yazır, çoxlara nişan olar. Həkimi 16-17 yaşlarında oğlan xəbər aldı, baba, mənə sazbənd lazımdır, sazbənd tükənməyə getmək istəyirəm. Dedi, oğul, bir qədər get,
düzgün isnat verifler ile karşılığında da çatarsınız. Bu cavan oğlan sazban tükenine geldi. Selamun aleyküm baba. Aleyküm selam oğul. Baba bana bir yaşlı salva. Sazban böyle baktı şairdine. Yani üç şairdine. Dedi oğul bu güzel oğlana bir yaşlı sal getirir. Bir tarafta sazlar birden 20'ye, birden 30'a düzeldilir mahir ustanın elinle. Aslı kızardan oğlan götürdü bir sazı getirip verdi. Bah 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 ne güzel saldı. Elə bir şey bu saz elə özünə tel canını çəkməsən də danışmaq istəyir. Bu sözə usta bədəl belə söyüldü. Elə bil ki başından duman qalxdı. Ey zalim oğlu, heç amanətə də xəyanət olarmı? Mən sənə nə demişdim? Niyə sən o sazı gətirdin? O saz amanətdir. Oğlanın əlindən sazı alıb, aparı bastı bir tərəfdən. Başqa bir saz götürüb gətirdi, qurbaniyə təqdim edir. Bu, artıq qurbaniyə. Qurbanı sazı əlinə alandı, gördü bu həmən sazdı, dedi pəxtə, usta, bu sazı sən mənim əlimdən niyə aldın? Ustanın gözündə aləm elə bil ki, qaraldı, qara rüzgara çevirdi, baxdı gördü, saz həmən sazdı. Oğul adı nədir? Usta, icazə ver, mən öz adımı sazmam deyə. Mən bir cana yetişdim. Əldən ələ, qavdan qava süzüldüm, qəhvə içəm bir ummana yetişdim. Thank you.
kəmərini çəkdim dilimə. Həqiqətdən su bağlandı gönlümə. Mərifətdən bir iz düşdü əlimə. Ədəb bildim usta, yol arkana yetişdim. Bu saza, bülbül kimi avaza, bu söhbətə iki bir düşdü, cəmaat yığılmaqdadır. Çox nigarəndir, usta deyir, görəsən, bu cavan oğlanın adı nədir ilahi, gələ qurbanı olar. Bundan qabaq arzusunda olduğu bir həsrətlə qarşı-qarşıya gəldi. Dərgahının bu tərəfinə keçib qurbanıyı istəhili bir bala kimi döşünə baxdı. Oğul, mən çox şadam ki, axır ki, bugün mən mürazıma çatdım. Çünki o əmanəti mən bir neçə ay bundan qabaq sənin üçün o sazı hazırlayıb saxlamışam. O sazın üstündə mənim çox başım, çox bəlalar çəkib. Bax, hiss elədi ki, qurbanı oxumaq istəyir, cəmaat xaiş eləyir, təklif eləyir hərə bir tərəfdən. Dedi oğul, o ki, ismin qurbanı, özün qurbanı, sazın da qurbanısan, mənim də səndən bir xaişim var. Xanın köşümüdür, hökmüdarın köşümüdür. Burada nə oxusan elə olsun, nə cazı söz olmasın, dünyada fəri adını çəkməyəsən.
şəmsin riyanda kül aləmlərin baravarıdır. Ayd maşallası gündü cəmalı, mələhlər şahının səmkarıdır. Can xacan eylər, canını dost yolunda ərmağan eylər. Qəzat nəkdir qəmzələri qan eylər, bir sərlan qaynaqlımın can şikarıdır. Orada işarə edir ki, oğul aman daha dediyim. Usta, sizə zərər verməz bu sözlər. Açılsın bağınızda gülünər güldər. Kərimin gözləri yolları gözlər, bu göz o gözlərin qəlbi varıdır. Ay o, axı mən sana nə dedim? Səlar qurban. Ay oğlay buna sövdədi. Deyləm bir kərmi. Deşələr qurbanı, bu nə sözdadır, deyiləm bir pərinin yağı gəridir, deday ol, sən məndən elə bilsin. Mənim haqqımda qəşdimə durursan. Bu vaxtı 3-4 nəfər dərviş libas içəri girdi. 4 nəfər dərviş libas içəri girən, içərdə olan xalq, elə bir su kimi yarıldı, bu gələnlərə yol verdi. Qurbanı pisir verirdi bu işə. Ustanın bir tərəfdən rəngi ruhu qaçdı,
Bir çoxları elə bildi ki, bu gələn dərvişlər geyimlərinə görə Məkkədən hazırdan gəlib. Başladılar səcdə eləməyə, baş təzim eləməyə. Bu qurbaniyə çox ağır gəldi. Götürün həmin səhniyə münasib öz xalqına yazdı gələn qurbanı. Gör kimlərə bunlar səcdə eləyirlər. Dərviş libasında bu gələn, heç də yaxşı olmayan, əməlləri düzgün olmayan çapolçu və s. başqa-başqa yollara qulluq eləyən, məsələ yararsız adamlara bunlar gör nə qədər səcdə edir, qurbanı götürür, o səhniyə münasib belə deyir. Sanko!